Namik Qaraçxorlunun üzünü güldürən hadisə. Məşhurun ailəsində yaşananlar. Həyatımın ən gözəl çağlarını yaşayıram. Namik niyə qınaq hədəfinə çevrildi? Gecə gündüz arayırlar Namik nəsə bir səhv eləsin. Qəlbim elə küstü barışmaqdan alınmaz. Gecdi daha bitti danışmaqdan alınmaz. Gah söz söhbətlər burulğanında başını itirən, gah da dediyi hər bir kəlməsi ilə müzakirəyə səbəb olan Namik Qaraçxorlunu bu dəfə başqa cür gördük. Məşhur nə atmacalara cavab vermək üçün, nə də ki, hansısa həmkarından giley güzar etmək üçün kamera önünə keçməyib. Hər şey yaxşıdır, şükür Allaha. Yaxşılığa doğru gedir. Kefi 100% əla olan Namiqi gün qanadlandırıb göyün 7-ci qatında olmağına səbəb nədir? Çünki bugün mənim Saramın doğum günüdür. Ben artık 2 yaş oldu bugün. Körpənin adını Sara qoymuşum. Bir kəlmə deyə bilərəm ki, belə, yəni əvəzsiz hisslərini Allah Taala hər kəsə qismət eləsin. Biliyorum sən bir meleksin. Bana yardım için gönderildin. Bəli, düz 2 il öncə gəlişi ilə Qaraçxorlunun dünyasına Günəş tək doğan bir cəcik qızı Sara ömrünün növbəti baharına qədəm qoydu. Təsadüfən də Balasının doğulduğu gündə söz ustadı Xəzər Magazinin mikrofonu önünə keçməli oldu. Dünən artıq onun dayəsi onun üçün bir doğum günü keçirdiyib, dünən təbrik eləmişik, amma əsas günü bugündür. Bugün də özləri oturacaqlar, balacalar, özləri. Biz qarışmırıq. Bəs görəsən qızından ağız dolusu danışan Qaraçxorlu ona nə hədiyyə alıb? 2 yaşlı Saranı necə təbrik eləyib demişdi ki? Hələ mən gecə 12-nin keçəndə yatmışdı o. Səhər də mən tezdən efirdə olmuşam. Oradan çıxmışam, bura çəkilişə gəlmişəm. Hələ təbrik eləməmişəm. Həmişə kimi yanında ola bilməyəcəm çəkilişlərdir. Buradan da Allah bilir. Minlərin işimiz var, ora gedəcəyik. İnşallah nə zamansa xoş günündə yanında olaram. Namik Saradan yerə göyə sığdırmadan danışsa da, Onun nə kamera önünə çıxarır, nə də qızı ilə sosial şəbəkələrdə şəkil paylaşır. O vaxtı mən orada danışdım, yeri gəlmişkən. Sonra bizim saatlarımız yazdı ondan bağlı və müəyyən şərhləri gördüm, başa düşdüm, doğrudan da mən düz eləyirəm, danışmaq lazım deyil. Başı bəlalı Qaraçxorlu deyəsən bədnəzərdən ehtiyat eləyir. Bədnəzərə inanıram və axırıncı dəfə yıxıldığım Məsələdə də cadu bədnəzər bunları yaxınlaşdırdım. Amma bu şəxsi məsələdə o bədnəzər məsələsi ümumiyyətlə heç ağlıma gəlmir mənim ki, gözdəydi filan. Sadəcə, nə bilim, özüm-özümə qadağa qoymuşam. Qadağa qoymuşam, olmaz. Bir də danışmaqsam, tuturam ki, olmaz. Bala deyəndə gözləri parlayan, üzünə nur gələn Namiqi ailə söhbətlərindən ayırıb şov-biznes dünyasına atırıq. Özü də nə atırıq? Əskisi tüstülü olan ifaçı bu yaxında yaman tənqidlərə tuş gəldi. İnstagram hesabından paylaşdığı bir foto Qaraçxorlunu dilə dişə saldı. Müəyyən çəkilişlər varsa, hər tezən efirə gedirsən, gözün başında aldı olur. Belə deyək, fotosessiyalar var, klip var, mütləq eləməlisən, bu mümkün deyil. İndi onu eləyən, bilirsiniz, onu deyən adamlar bu sahəyə aidiyyatı olmayan adamlardır. Fotosessiya üçün qrim olunarkən, çəkdirib paylaşdığı bir şəkil Namiqin başına oyun açdı. Hərə əlinə bir silah alıb, söz xiridarını qrim olunduğu üçün ateşə tutdu. Mən fotosessiyanı qrimsiz eləsəm, və o şəkili paylaşanda həmin insanlar yazdırlar ki, üzün gözün nə gündədir. Qrim eləyəndə deyirlər, buna bax, qrim eləyir. Yəni, o insanlar ki var, onlara nəsə pis şey lazımdır, onu tapırlar. Namik, sosial şəbəkədə onun ünvanına yağdırılan tənqidlərə Xəzər Magazində qarşılıq verdi. Bəziləri, daha doğrusu, bunlar insanlardır ki, o sosial şəbəkələrdə bu işə baxırlar. Onlar da yığışdılar, gəldilər, bir-iki anəsə yazdılar. Tənqid edənləri susturan ifaçı başına gələn bir hadisəni də danışdı. Heydər Əliyev adına sarayda konsertimdə mən bir çox meyxanaçıları da ora dəvət eləmişdim. Komandada əməkdaşlarımızdan biri gəldi, dedi ki, Ay Namik, flankəs də adını, flankəslər gəliblər, qara-qara sifətlər. Bunları qrim eləməkdirəm, yaxın buraxmırlar. Deyirlər, ayıb döv, bizə yaraşmaz falan. 20 dəqiq keçdi, mən gördüm ki, həmin adamın səsi gəlir ki, ağaz tərəfləyəm də elə, ağazımı da elə. Hə,
ailədən başlayıb qalmaqalla davam edən söhbətimizi Namiqin səhhəti ilə bitirək. Aylar öncə yıxılıb ayağını sındıran Namiq hələ də özünə gələ bilmir ki, bilmir. Səhnədə tam olaraq rahat hərəkət edə bilmirəm. Tam özüm ola bilmirəm səhnədə. Bu ayaq da ifaçının başına yaman bəla oldu. Evdə bekar olan vaxtı kimsə yeməyə çağırır, məcbur durub gedirsən, deyə bilmirsən ki, ayağım ağrıyır. Məşhur bu il ailəsi ilə ürəyi istədiyi kimi istirahət də edə bilməyəcək. Əslində gedməliydim Avropaya. Bu keçən ildən hesab götürülmüş bir şeydi. Amma zalim fələk imkan vermədi. Həkimlərin bir əli elə onun üstündədir. Ayağım sındığına görə, yəni xarici ölkələrə gedə bilməyəcəm. Çünki bu ağrılarla mümkün deyil. Kişinin başına iş gələr, ay Namiq. Tək ki başına gələn işlər şou aləmində olsun. Sağlamlığınla bağlı yox. Şou biznesdə hər şey gəldi gedərdi. Bir də evə gedib Gülbalanın üzünü gördünsə, hər şeyi unudarsan. Əsas odur ki, canın sağlam olsun. Başqa işlər düzələr.